və Şuşanı ki, hasantlıqla götürmək üçün bunları oradan uzaqlaşdırdılar. Bu da Polad Həşimov həmin ssenariyanın davamı idi. Polad Həşimovun şəhid edilməsi, Ramiz Qəmbərovun şəhid edilməsi ilə eyni ssenari olub. Bu analogiyanı kanalımıza müsahibə verən ehtiyatda olan polkovnik Ağaverdi Fəttahov aparıb. Ətraflı onun özündən eşidək. Birincisi, Polad Həşimovun o ölüm şəhidliyi, o tosunu həmin Ramiz Qəmbərov ssenariyası idi. Şuşanın. O vaxtı Şuşanı verilməmişdən 10 gün, 15 gün qabağa Ramiz Qəmbərovu götürdülər aradan Qəşəncə. Götürdülər aradan Qəşəncə, yəni nə mənada deyirəm? Dırnaq arası. Dırnaq arası. Elçin Məmmədov komandosu idi, onu atstranit elədilər. Orada da bütün batalyonlar dağıldı. Axı 7-li komanda olanda gərək hər şey hasandır, daha da Şuşanı götürə bilməzdilər. Onlar da yaxşı bilirdi ki, bütün batalyonlar vuruşdu, şəhidləri vardı. Ancaq sırf 2 batalyon, yəni onların komandirləri, Ramiz Qəmbərov, Elçin Məmmədov, axıra kimi qanına kimi vuruşacaqlar. Və Şuşanı ki, hasantlıqla götürmək üçün bunları oradan uzaqlaşdırdılar. Bu da Polad Həşimov həmin ssenariyanın davamı idi. Özü yaxşı bilir ki, müharibə 2 dəqiqənin içində olmadı ki, yüksək səviyyəli. Lap yüksək səviyyəli, o deyir, Naurevni, ministr, baronu, Nasən Gençtav, planlı komandosu, bunlar haradasın bunu bilirlər də, bir aya, iki aya, üç aya. Planlar var. Planlar vardı, bəli də, indi bunu gəlin, belə itiraf edin, bunu bilirlər. Ancaq Polad Həşimov, əlbəttə, Polad Həşimov kimi Polad Həşimov, özür istəyirəm, belə aradan götürməklə bu həmən o düşmən qüvvələr nəyə nail olmaq istəyirlər və nəyə nail oldular? Düşmən qüvvələri... Məsələn, Ramiz Qəmbərov, özür istəyirəm, öldürənə Şuşa getməz, Polad... Polad da həmin şeydir də, indi yenə də deyirəm, büyülləri bizim cəsarətimizlə, əskərlərimizin, şəhidlərimizin... Bəli, mən indi nəsə danışanda o 90-10%-a deyirəm, 90-10 negativə gedirəm. Bizim orada orduda da var zabitlərimiz, generallarımız var büyükü gündə. Və büyülləri həmin o Polad Həşimov, o da bir strateji bir qüvvədir də. Böyük bir strateji qüvvədir, o elə belə deyil. Bir dəfə Səfər Əbiyev çalışdı onu şeyləsin. O eləmişdir, onu astranit eləmişdir. Bəli, yalnızca gəlirsən, bilirsən. İkinci dəfə də bu tərəfdən. Sərf eləmir axı. Axı sabah Polad Həşimov kimdir? Polad Həşimov sabahları gelib Ali Başkomandanın yanında oturacaqdı. Deyəcəkdi ki, cənab Ali Başkomandan, sizi aldadırlar, sizə yalan informasiyalar. Bu, Müdafiə Nazirinə Gençtabın elədiyi müharibə, xəritə hamısı yalancı bir şeydir. Çox yalan bir şeylə qurulub bunlar. Görün, nə qədər bizim şəhidlərimiz getdi nahaq yerə, nə qədər bizim yaralılarımız orada minaya düşüblər, uşaqlarımız minaya düşüblər. Yenə deyirəm, şəhidimiz olmalı idi, qazimiz olmalı, heç kim bu müharibənin qanunlarıdır. Ancaq baxır, hansı maçdadır? Biz Ermənistana hücum edəməmişik ki. 3-4 rayon götürmüşük. Bu da sənin çəkdiyin əməliyyat, bu da sənin çəkdiyin əməliyyat Ali Başkomandana təqdim elədiyin. Çünki başları qarışmışsa hamısının korrupsiyaya, hamısı öz işlərinə başları qarışıb. Və ortalıqda da görürsünüz ki, nə baş verir?